Mənim bu cəmiyyətlə, bu insanlarla heç bir şeyin belə maddi bir təmannam yoxdur. Bir də uzaq başı bunlara 15 manata kitab sata bilərəm. O da kitab oxumurlar. Deyən bunlara yaltaqlanın, bu cəmaata yaltaqlanın. Mənim insanları, xalqı, toplumu tərifləyən adam, ona yaltaqlanan adam, ondan ancaq istifadə edən adamlardır. Tərifləyirsən, nə bilim, toylarına çağırırlar səni, tərifləyirsən, gəlirlər. Amma ondan istifadə eləmək marağı olmayan adam, onu tərifləməsi heç var. Məsələn, mənim bu insanlardan, bu cəmiyyətdə siyasi bir marağım yox. Mənim məqsədim, niyyətim, belə deyim də, insanlara yol göstərmək də deyil. Yollara işıq tutmaqdır. Yollara aydınlatmaqdır ki, bir maarifçinin, bir yazıçının da işi elə bu da olmalıdır ki, insanlar düşünməyə kömək eləmək, fikirləşməyə kömək